Hər kəsə salam. Hər birinizin yeni ilini təbrik edirəm. Daha bir ili gerdə buraxdıq. Ümid edirəm 2023 hər biriniz üçün yadda qalan və maraqlı keçdi. Bizim üçün bu il yəqin ki, heç vaxt unutmayacağımız bir il kimi yadımızda qalacaq. Bilməyənlər üçün mən Azərbaycanın ən böyük banklarından birində software arxitekt işləyirdim və uzun müddətdir etmək istədiyim bir səyahət planı var idi. Lakin iş səbəbindən bunu edə bilmirdim. 2023 girəndə bu planı artıq ertələnmək qərarına gəldik. Beləliklə, aprel ayında işimdən ayrılaraq xəyalını qurduğumuz o səyahətə başladıq. İlk dayandığımız ölkə Amerika Birləşmiş Ştatları oldu. Səyahətin başlanğıc şəhəri New York idi. New Yorkda ilk günümüz. New Yorkla bağlı vloqumuzu buralardan bir yerdən izləyə bilərsiniz, əlavə edəcəyik. New York hər nə qədər gözəl olsa da, Amerika səyahəti ilə bağlı planımız böyük idi və buradan maşın icarəyə götürüb 3 aylıq Amerika road tripimizə başladıq. Açığı bu ölkədə ilk dəfə idi maşın sürürdüm və buranın yol qaydalarını bilmirdim, mənə qəribə gəlirdi. Biraz işarələri qəribədir, hər şey sözlərlə yazılır, bizdəki kimi işarələrlə deyil. Amma düzdür, zamanla öyrəşdik bu qaydalara da. New Yorkdan başladığımız bu road tripə Amerikanın şərq sahilləri ilə davam etdik. Sırasıyla Filadelfiyaya gedib cheesesteak yedik. Daha sonra Washington ştatında muzeyləri gəzdik. Virginiyada ilk ziyarət etdiyimiz milli park olan Shenandoah gəzdikdən sonra elə həmin vadidə olan kiçik bir qəsəbədə tarixi bir evdə qalıb yerli pivələrin dadına baxdıq. Səslər bizə nə deyir? Əylənmir. Deyəcək yeyəcək. Ümumi bir səyahət planımız olsa da bəzi yerlərə son anda getməyə qərar verirdik və yolumuzu buradan salırdıq. Məsələn, Gatlinburg, Chattanooga və KFC-nin yarandığı yer olan North Carbon bu yerlərdən idi. Açığı ən çox sevdiyimiz yerlərdə elə bu son anda qərar verdiyimiz yerlər olurdu çox vaxt. Səyahətimizə Amerikanın şərq sahillərində məşhur olan şəhərlərlə davam etdik. Amerikanın musiqi şəhəri Nashville-in gecələrini kəşf edib məşhur acılı toyuğunu yedik və Tennessee ştatının məşhur viskisi olan Jack Daniels'ın zavodunu gəzdik. Tennessee ştatından sonra üzü Floridaya doğru yola düşdük, lakin Florida ştatından öncə bir neçə dəfə Amerikanın ən gözəl şəhəri seçilmiş Savannada dayandıq və həqiqətən çox sevdiyimiz şəhərlərdən biri oldu Savanna. Xüsusən də Live Oak ağacının görüntüsü heyran edici idi. Daha sonrakı dayanacağımız Amerikanın tema park paytaxtı və Floridanın da ən çox ziyarət edilən şəhərlərindən biri olan Orlando oldu. Orlandoda Disney'in 3, Universal'ın 2 tema parkını ziyarət etdik. Bura qədər qeyd etdiyimiz səyahətin tamamını Universal Studios xaric YouTube kanalımızda paylaşmışıq. O videoları da bura bir yerə əlavə edərik. Orlandodan sonraki səyahətimizi qısa olaraq desək, Floridanın görməli yerlərini bacardığımız qədər kəşf etməyə davam etdik. Şərq sahili road tripimizdə son dayanacağımız olan Key Westə çatdıq. Bura Amerikanın ən cənubunda yerləşən şəhəridir və mütləq görülməli yerlərdən biridir məncə. Şərq sahillərindən sonra Amerikanın cənub sərhəddi boyu Louisiana, Texas və New Mexico ştatlarında olduq. Bu səyahət boyu bolca caz dinlədik, barbekü və Meksikan yeməkləri yedik. New Mexico ilə birlikdə bizim Amerika milli parklarına səyahətimiz artdı. Burada 2 məşhur milli parkı ziyarət etdikdən sonra biraz daha şimala gedərək Grand Canyonda gün batımını izlədik. Grand Canyondan sonra Amerikanın milli park cənnəti olan Utah çatdıq. Utah ştatında mütləq ziyarət edilməli 5 milli park var. Buna da Mighty Five road tripi deyirlər. Həqiqətən çox möhtəşəm parklardır. Bəziləri yan-yana olmasına baxmayaraq insana bir-birindən fərqli bənzərsiz mənzərələr verir. Milli park videolarımızda gələn il ərzində paylaşmağı planlaşdırırıq. Utah ştatından sonra bizi qərb sahilindən ayıran və ziyarət etmək istədiyimiz son böyük şəhər Las Vegas qalırdı.
Bu şəhər haqqında fikirlərimiz biraz qarışıqdır. İnşallah detallı tam videosunu paylaşanda danışarıq. Las Vegasdan sonra Kaliforniya ştatında bəzi milli parkları ziyarət etsək də, bizi xüsusilə də məni bu səyahət etməyə təşviq edən nöqtəyə çatmış olduq. Tam 10 il əvvəl planını qurduğum və hər dəfə bir səbəbdən alınmayan Pacific Coast Highway road tripinin cənub başlanğıcı olan San Diego'da idik artıq. Düzdür, mən həmişə şimaldan cənub etmək istəmişdim bu road tripi, amma bizə də əksinə alındı, cənubdan şimala doğru etdik. Buna baxmayaraq bu yolları çox sevdik. Yol boyu möhtəşəm mənzərələrdən keçdik və tez-tez maşını saxlayıb bu mənzərələrin dadını çıxarırdıq. Bu road trip üzərində olan bütün məşhur yerləri görməyə çalışdıq. Sırasıyla San Diego, Los Angeles, Santa Barbara, Monterey, Big Sur və San Francisco-nu gəzdik. Kaliforniyanın həqiqətən də bu dərəcə fərqli və zid ərazilərinin olduğunu görmək çox maraqlı idi. Bir hissəsi çox isti olmasına baxmayaraq, digər bir hissəsində qış soyuğunu hiss edirdik. Kaliforniyada son dayanacağımız Redwood Milli Parkı oldu və bununla da biz Amerikanın ən gözəl sahilləri olan Oregon ştatına giriş etmiş olduq. Sahil boyu havada qış soyuq olsa da, sahildən uzaqlaşdıqca hava çox isinirdi. Burada keçirdiyimiz hər dəqiqədən zövq alsaq da yolumuzu şimala doğru davam etdik və nəhayət Washington ştatına çatdıq. Burada Olimpik Milli Parkında və Seattle şəhərində bolca zaman keçirdik. Səyahətin bu hissəsində Amerika road tripimizin böyük bir hissəsini bitirdiyimizi bilirdik. Amerikanın qərb sahillərində yekunlaşdırdığımıza görə geriyə şimal bölgələri qalırdı. İlk dayandığımız yer ayların bol olduğu və ayqovan sprey ilə gəzmək məcburiyyətində qaldığımız Glacier Milli Park idi. Park həqiqətən çox gözəl idi və biz buranı ziyarət edən vaxtda burada qarar hələ yeni ərimişdi. Bura qədər gəlib də Amerikanın ilk milli parkı olan Yellowstone'u görməsək olmazdı. Yellowstone bizim demək olar ki, ziyarət etdiyimiz son böyük milli park oldu. Artıq uzun road tripin verdiyi yorğunluğu hiss etməyə başlamışdıq. Amma bu bizə Chicago-nu və Niagara şəlaləsini görməyə əngəl olmadı. Bu gün də düşündüyümüzdə yaxşı ki də getdik dediyimiz yerlərdən idi hər biri. Bununla da New Yorkdan başladığımız yol hekayəmizi 3 ay və 27.000 kilometrlik maşın səfərindən sonra elə New Yorkda da bitirdik. Belə, ümid edirik bu il ərzində paylaşdığımız videolar sizin üçün maraqlı oldu. Bundan sonra da hər şənbə yeni video paylaşmağa davam edəcəyik. Düzdür, ola bilər 2024-ün ilk həftəsi biz də özümüzə istirahət verdik, xüsusən də Staraya. Videoların hazırlanmasında həqiqətən də çox əziyyət çəkir. Bizim ikimizin də video çəkmək və editləmək üzərində heç bir təcrübəmiz olmayıb. Bu müddət ərzində biz də öz üzərimizdə işləyib öyrənirik və çalışırıq hər bir videomuz bir öncəkindən daha yaxşı olsun. Bundan sonra da bizə dəstək olmaq üçün kanalımıza abunə olub videolarımızı paylaşıb bəyənsəniz çox sevinərik. Bizim üçün də bu əslində ən böyük motivasiyadır. Bundan əlavə bu kanalda görmək istədiyiniz əlavə kontentlər varsa və yaxud da fikirləriniz varsa bizimlə bölüşə bilərsiniz. Bir daha bayramınızı təbrik edirəm. Həyatınızın hər bir ilinin xoş xatirələrlə yadda qalan olmasını diləyirəm. Növbəti videolarda görüşərik. Hələlik.